Hinduşka. Hə. Hinduşka. Hinduşka Azərbaycana 1730-cu ildə gətirilib. Bu quşa Güney Azərbaycanda Həştərxan da deyirlər. Hinduşka tez böyüyür və müxtəlif şəraitə uyğunlaşır. Bayındı uyğunlaşıb deyən. Deyəsən yatıb. 7-8 aylıq olanda yumurtlamağa başladı. Tutam mənəmi, tutam mənəmi. Ata, gəl bura, tutam mənəmi. Tez çəkəyə ata. Ata, mümkün deyil. Tükləri töküldü hamısı. Mən saxlaya bilmədim, atam saxladı mənim üçün. Hinduşka otlaq quşudur. Qışda hinduşkaların havada olması çox vacibdir. Onlar piyləməyə veyinlidir. Hinduşkanın sponsoru... Deyil üçün sponsoru. Havalı tükləri uçur gödə. Hinduşkanın sponsoru... Belişin sponsoru Hinduşkanın yeğsi Rüfət Əmir.